Salam dostlar. Merhabalar. Bakalım bugün neler gelecek başıma. Baxın görün burada necə qəşəng bir gözəl bir qız var. Dostlar, əzməni vətənimə götürdüm. Merhaba. İkinci vətənimə. Vatan haini kim? Burada da şey olur. Şərab qoyurlar, bir də şokolad verirlər. Orada açılmayıb amma hələ onda başlayır. Maraqla gözləyirəm arkadaşlar. Dostlar da hava bilsin görəyim nə olacaq. Yoxa bakar mısınız arkadaşlar? Yalan, kül. Yalan, külliyen yalan. Burada belə bir şeylər satırlar amma hələ açılmayıb. Qəşəngdir. Tam senlik. Ayda bu sənə çox yaraşır. İnşallah. Mafya anası təsbihi. Qəşəngdir. Ama bu tam olarak nədir belə? Qol baxdın təsbihin. Nəsər bir təsbih. Bəziləri özünü yaxşı aparsa, buradan təsbih olardı. Lafımı da soktum. You have bewitched me, body and soul, but I love. You have bewitched me, body and soul, but I love you. And the body. Şehirde bir defa Qətərdən böyle şeyler gelmişti. Arap kombinli abi. No, it's coffee. Free Arabic coffee. Qətərli abilərimiz bizə belə bir şeylər verdilər. Aynen. Birazdan min bir peşman olacak. Görək. Dadına baxıram. Başın dadına. Saydı da. Öyle mi? Değil. Şüpheli. Değil, Allah değil. Mən də sənə pis fərqli bir şey veriblər bu qəşəng. Burada. Belə xurma verdi. Belə bir şey verdi. Bir də bundan var evdə. Bu da xurmadır da deyəsən. Evet. Belə bir şeylər verdilər. Arabik hurma. Dostlar, biz yenə geç qalacağıq. Ama 3 tane haftamız var da sonuçta demek. Hanı 3 dənə, az 2 dənə mi? Mənim kömürlük. Olsun. Ay canım. Belə magnoliyalar aldıq. Bakın. Dadına baxırıq. O zaman 2 metre ses atıram size. Axtar. Olmuş diyor. Çaşımdan canlıda da saçar. Evet. Hə, baxırıq. Sən də yeməmsən, hə, heç. Anicə professional təşkil edir, göstərib yadımdan çıxıb. Öğrenmişim şeyden, blogerlerden. Evet. İçinde şey... Leyla, necədir Leyla? Məncə Leyla bəyənmədi. Öyle de. Haydi, mesela. Sən yemişdiniz əvvəl. Hə. Yok. Dadı da. Yaxşıdır, amma çox şirin. 10 üzərindən neçə verirsən? Gözlemedim. 6. 6. 10 tane neçə? 8. Yox, 8 yox, 7. 7. Mən 10 üzərindən Təqdimatına görə 7 verirəm. Daha şeydə ola bilər. 6. Amma qəşəngdir də, yəni yeyirlər.
Vlogumuza xoş gəldiniz. Bumerang eləyirik. Ay əvvəlin modası değil mi? Əvvəl Evet. sözləri taplaşdırıb Şeydi, məktəb vaxtı falan. Sən 2005-lisən. güzel eləmişdi ya. Sən neçəsən? Doğum təvəllüdün? 99. Olmaz. Məzələnmə. Böyüyümüz. 25 yaşı var da. Abaq 25 yaşındasın. Mən yoldaşımın 5 balaca tutam. O da 98. Öyle dedi 40 yaşı. 90 eşidəndə adam şey olur hə. Şaka düşürəm. Ayda bura çox dağınıqdır. Nəysə. Biraz səmimi olduq elə bil ki. Biraz kadrlar çəkmişəm. Yəqin ki, vlogda görmüşsünüz. Nə aldığımı göstərmək istəyirəm. Belədir, yəqin bir çoxunuz ədəbiyyat sevərlər bilirsiniz. Mənim üçün imzaladı və çox qəşəng yazıb ki, əziz Elvinaya qucaq dolusu sevgilərlə kalp də qoyub, yəni bu ürək qoyub belə. Mənim hər şey abartmağım. Yəni bu ürək işarəsini mən də i hərfini falan yazanda nöqtəli ya da ü falan qoyuram. Çox xoşuma gəldi. İmzası da çox qəşəngdir. Fərəngiz Kərimzadə öz kitabını oxuculara bir jest edərək ödənişsiz hədiyyə edirdi və mən də bundan əlbəttə ki faydalandım. Kitabın adı Vicdan qəbirstanlığıdır. Bizim nəşriyyatda çıxdığı üçün adına çox eşitmişdim, lakin oxumaq qismət olmamışdı. İnşallah oxuyacağam və fikirlərimi də sosial media, Instagram hesabımda və TikTok hesabımda bildirəcəm. Təsadüfə baxın, ikisi də tünd mavidir. Belə şeylər çox sevirəm. Dostlar, deməli Aysel məni görməyə gəlir. Kitablar almağa gəlir. Millət var burada, çox adam var. Gəlməyə dəyir. Amma işə dəyir. Nə salmısan? Amma alacam. Bizdən ala bilərsin. Tamam. İstədiyin yerə. Çox sağ ol. İşte bu qədər. In the film who were played Molly and Rocky, the two characters. Yəni bu kinoda çəkilən Molly və Rocky xarakter, yəni And there's all the other orphanage children. bu kitabda, yəni kinoda olan uşaqlardır. Very important to read because you never know, you might find some powerful book yourself. Yəni gördüyünüz kimi, yəni oxumaq buna görə vacibdir. Çünki heç vaxt bilə bilmərsiniz, hansı kitab tapa bilərsiniz. And then I just got other pictures that I'm just going to show you roughly. All the things that go into making a book. So everybody, I'm just very, very happy to meet you all. And I hope that shows you something about what it's like to be a writer. And hopefully you can be a writer too yourself. Ve canablar, 11. Bakü Veganlar Kitap Sergisi'nin iştirakçıları ve balaca dostlar. Asıl olarak yakınlaşanlar elinde yaşayanlar Var bu qədər şey. çok yazarın göreceğim. Necə eləyirəm? Belə. Nəsə kiməsə danışanda versin. Ay, gözüm ağrıdı. Ben buranı bu gün aldım, çəkin zəhmət olmasa. Burada ərimlə oturup televizyora baxarıq. Bəs bu digər insanlar niyə buradadır? Sizin onlar evimə baxmağa gəlir. Onlar mənim sevənlərimdir, tanıtlarımdır. Mən də onlara belə bir şans yarattım. Bəli, mən elə bil ki, bütün nəşriyyatdan kitabları almışam nəşriyyatlardan. Hər biri üçün xüsusi köşədir. Orada mənim yataq otağım olacaq inşallah. Qızlar işləyir, görürsünüz. Bəs yatağınız harda? Hələ gəlməyib də xanım, hələ gəlməyib. Hələ mən Yusufi. Helal lan. Helal lan sana. Helal lan Yusufi.
Oh my god. Bugün 5-ci gün idi. Kitab sərgisinin 5-ci günü idi. 5-ci günü bitirdik. 5-ci gündən əlavə bugün bazar günü idi və bazar günü bitirdik. Bugün 7 dənə tədbir var idi. 7 tədbirin çəkilişində olmaq və elə tədbirlər var ki, saat 6-da biri stenddədir və biri təqdimat sonrasındadır və mən özümü 2 yerə bölüb 2 yerdə olmalıyam. Amma həll elədik yəni. Sağ olsun qızlarla. Bu gün əslində 3 kitab almaq istəyirdim. Nəzərimdə 3 kitab tutmuşdum. Xan nəşriyyatından istədiyim kitabları biraz gec yaxınlaşdım. Çox izdiham olduğu üçün. Belə və çox belə başım qarışdı. Gec yaxınlaşdım. Xan nəşriyyatında istədiyim kitablar bitmişdi. Biri Müşfiqin günləri idi. Çox təriflədilər və mən çox sevirəm Mikail Müşfiqin həyatını oxumağı da. Biri də başqa bir kitab idi. İnşallah almışamsa buraya yerləşdirəcəm və yaxud da göstərəcəm. Bir dənə Mimta yayınlarından aldım. Paketləri var və nəşriyyatda istədiyim üçün digər nəşriyyatların sloqanlarını falan həmişə daha maraqla oxuyuram. Normalda kitab sevdiyim üçün də maraqla oxuyuram. Nəysə, bilmirəm türkcəsi varmı? Çünki mənə türk yayın evi kimi gəlir və varsa eynisinin türkcəsimi bilmirəm, amma qəşəngdir. Bunda necə oldu? Snaplərə baxırdıq səhər, yəni çox çəkişimiz olmadığı üçün səhər daha heç bir yer asılmamışdı və yaxud da yeni asılırdı. Kitabı göstərəcəm. Vətişəmanı danışım. Deməli, snaplərə baxırdıq və imtahana yaxınlaşdıq. Kitablara baxırdıq və oradakı xanım məsləhətçi, kitab məsləhətçisi idi, səhv etmirəmsə, yaxınlaşdı. Normal olaraq soruşdu falan və mənə belə elədi. Mən sizin kitab tövsiyələrinizi çox bəyənirəm. Mən də belə qaldım çünki Instagram səhifəm yəni 2000 izləyicim var və məncə wow dərəcədə tanınmır da. Dedim, aha çox sağ olun falan, harada görmüşsünüz? Qanunda görmüşəm də sizi yəni. Çox sevindim. Dostlar, o videolarımın izləndiyini gördüm amma yəni oradakının mən olduğunu, sərgidə iştirak etdiyimi bildiklərini bilmirdim də. Yəni belə çox belə pozitiv bir xanım idi. Çox pozitiv danışırdı. Çox sevindim yəni. Və çox aurası da çox yaxşı idi zaten. Normal olaraq insan psixologiyası çox sevinirəm. Yəni mən çox sevinirəm belə şeylərə. Ayağıma kusuruna baxmayın. Çox sevindim. Çox tatlı şeydi. Bilmirəm, bəlkə də izləmir. Hər halda izləmir bu videonu. İzləyirsə buradan ona salamlar. Aldığım kitabı göstərəcəm. Orada da maraqlı qəşəng kitablar var idi. Xanım çox qəşəng tövsiyə verirdi bu arada. Bu kitabı tövsiyə etdi. Bilmirəm, aranızda oxuyanlar varmı? Kitab iyi. Elmi fantastik əsərdir. Xanım o qədər gözəl danışdı ki haqqında. Yəni mən oxumamışam, ona görə tam fikir bildirə bilməyəcəm. Elmi nəzəriyyələr var, amma fantastikdir də. Başqa bir planetə gedirlər. Macəra kimi də eyni zamanda dostu ilə gedirlər və xanım səhv etmirəmsə oxumuşdu. Çünki çox gözəl tövsiyə edirdi və ikisində əlifbəcini də var. Oxuyan zaman məni Instagramdan və yaxud da TikTokdan izləyə bilərsiniz. Hər ikisində paylaşacağım fikirlərimi. Oxuyanlar varsa rəyə yaza bilər. Şimdi çok Öğründe bizim sergi salonu, imza günümüz yerimiz var. Çıkmadan imza. Allah görmek. Yazısımız var. Nəysə, qoyun vlogumu elə burada salamlayaq. Salam dostlar. Hər dəfə də salam deyirəm. Merhabalar. Baxacağam bu videoya. İnşallah. İnşallah yaxşı olar. Yeni baxacağam. Deməli ki, editləyib paylaşacağım bir-iki günə. Bu günləri sərginin sonuncu günüdür. Bir şey hiss edirəm. Heç kimin üzünü görmədiyi adam mən göstərirəmiş kimi hiss edirəm. Cinayətdir bəs. Nəysə, Vəsilə xanım, onu da şey hiss edirəm ki, həyat yoldaşı gəlib məni döyəcək. Şu anda çox qəribə hiss edirəm. Bugün sərginin son günüdür qızlar. Nə fikirləşirsiniz? Çox qəşəng bir həftə keçirdim, həqiqətən. Çox tez belə ünsiyyət qurdum da. Bəli, Bir fanatları gün falan oldu. Yox, sizlə çox tez alışdım. Bir gün keçdi, bir günün sonunda artıq mən alışmışdım. Üçüncü günüm vəbşə belə. Mən axşamdan səndən danışandan alışmışdım. Çox mehriban. Qəşəng ortamdır, mehriban ortamdır.
Qəşəng məncə networkinglər oldu. Evet insanların. Məncə. Hə. Yəni çox şey qatdığımı düşünürəm. Çox heç peşman olmadım mən gəlməyimə. Survivor demiş. Hiç pişman değilim. Qəşəng kontentlər hazırlayıb. Bu arada qanunun səhifəsində son bir çox videonu stop eləyib, bir də vəsl eləyib. Qəşəngdilər. Like'lar alıblar çoxlu. Bizi keşfətə salıblar. Şərif İlqaz. Hə, sən nə düşünürsən vəslə? Mən heç nə, mən sadəcə yorğunluq, sərgidən sonra evə gedib yatmağı düşünürəm. Sən 7-ci gün yox idin. Yorğunluqdan danışma məncə Amma sən. şənbə günü var idi. Hə, o da. Qanun olsa davam edəcəm də mən buramı itirib yenə, ona görə də heç nə. Yaxşı Qəşəng işlər. SMM-lik işığı var bunda. Evet. Bəyəndim, tıkladım. Nəysə mən də evdə sonlandıraram axşam.